Günümüzdə ən bahalı sport maşınlar istehsal edən Lamborghini firmasının əvvəllər ancaq traktor istehsal etdiyini bilirdinizmi? Bugün Lamborghini firmasının tarixi haqqında danışacağıq. Lamborghini firmasının bugünə qədər keçdiyi yolu bu firmanın yaradıcısı olmuş Ferruccio Lamborghini'nin uğur hekayəsini eşidəcəksiniz. Ferruccio Ello Arturo Lamborghini 28 aprel 1916-cı ildə İtaliyadan anadolu. Ailəsi fermer olsa da, Ferruccio'nun marağı daha çox texnikalara, maşınlara idi. Bu səbəbdən texniki universiteti oxuyub bitirmişdir. İkinci Dünya Savaşı zamanı İtaliya hərbi hava qüvvələrinə daxil olan Lamborghini 1944-cü ildə ingilislərə əsir düşür. İngilislər onu motor hissələri bölümündə işlətməyə başladır. Ancaq əsirlik həyatı ona avtomobillər və motorlar haqqında əvəzsiz təcrübə qazandırır. Bu gənc oğlan xarab hissələri təmir etməyi və fərqli hissələrdən maşın istehsal etməyi burada öyrənir. Müharibədən sonra evinə gələn Lamborghini, müharibədən geriyə qalan çoxlarının lazımsız saydığı hissələri toplayır və balaca bir qarajda kəndlilər üçün traktorlar hazırlamağa başladı. İlk Lamborghini markası məhz bu traktorlarda istifadə olunmağa başladı və bu traktorlar ona yaxşı qazanc gətirdi. 1949-cu ildən artıq Lamborghini sıfırdan traktorlar istehsal edirdi. Yəni, artıq hissələri toplamaqla deyil, özü bütün hissələri istehsal edildi. Lamborghini markalı traktorlar İtaliyada çox məşhurlaşdı və bu traktor işi ona böyük sərvət qazandırdı. Artıq əlində olan sərvəti Lamborghini istilik və bir neçə başqa sahələrdə yatırım edib qazanc götürə bildi. Bununla da o İtaliyanın ən zəngin iş adamlarından biri oldu. Bu qədər zəngin olunca iş adamında sport maşınlara qarşı bir həvəs yarandı və onun eyni anda Mercedes SL300, Jaguar və Ferrari kimi avtomobilləri vardı. Bir gün sahib olduğu Ferrarisində bir problem yaranınca birbaşa Ferrari'nin sahibi Enzo Ferrari ilə görüşmək istədi. Ancaq Enzo Ferrari onunla görüşməyə rədd etdi və ona gedib traktor istehsal etsin. Sport maşınlar onluq deyil deyərək Ferruccio'ya qarşı çobudluq etdi. Bu hörmətsizlik Lamborghini'yə pis təsir etdi və bununla demək olar ki, Ferrari Lamborghini əzəli düşmənçiliyin əsası qoyulmuş oldu. Bu hadisədən qəzəblənən Lamborghini Ferrari'ni özü düzəltmək istədi və düzəldərkən Ferrari'nin hissələrinin Lamborghini'nin istehsal etdiyi hissələrə çox oxşardığının fərqinə vardı və bu zaman Ferruccio Lamborghini yeni bir sektora girməyi qarşısına məqsəd qoydu. Əvvəllər Ferrari'də işləmiş Bizzarini, Franconu və Gian Paolo'nu işə götürdü. Onların tapşırığı saatda 150 mil gedə biləcək olduqca rahat və güclü bir sport maşını yaratmaq idi. Nəticə olaraq, sadəcə 4 ay içində Lamborghini'nin ilk sport maşını, Lamborghini 350 GT yaranmış oldu. Və 1964-cü ildə satışa çıxan maşın qısa vaxt ərzində 13 ədəd satış edə bildi. Bir zamanlar sadəcə təvəzzükar bir traktor istehsalçısı olan Lamborghini günümüzdə də Ferrari'nin ən əzəli rəqiblərindən biridir. Ferruccio Lamborghini fəlakətləri fürsətə çevirməyi bacaran bir adamı canlandırır gözümüzün önündə. Əgər o əsir düşdüyü vaxt oturub ah-nalı etsəydi və ya Enzo Ferrari ona qarşı hörmətsizlik edib kiçik düşürdüyü vaxt onun sözlərini qəbul etsəydi, yəqin ki, bugün Lamborghini avtomobilləri olmayacaqdı. Çalışaq, biz də daha əzimli olaq və həyatımızda olan istər pis, istər yaxşı hadisələri fürsətə çevirməyi bacaraq. Bu qədər dostlar, bu videonun da sonuna gəldik. Belə videoların davamı üçün, əgər hələ də kanala abunə deyilsinizsə, kanala abunə olmağı və videonu bəyənərək kanala dəstək olmağı unutmayın. Hələlik dostlar!